Salam dostlar, bu videoda line aleti vasitəsilə çəkebileceğimiz sadə cizgi nümunelerine bakacağız. Bu line aleti ile çəkebileceğimiz birinci cizgi nümunesini polyline ile de çəkə bilərik. Polyline aletini seçip başlangıç nöqtəsi təyin edirik ve çekmeye başlayırıq. Ölçü 88'e beraber olan birinci xətti çekirik. Daha sonra yuxarı doğru 60,5. Sola doğru 27,5 line çekirik. Aşağı doğru düşmək için 60,5'dan 27,5'i çıxmalıyıq ki, bunu da çıxanda 33 kalır. 33 çekirik. Burada xətt düz gəlmədi. Gördüyünüz kimi xətti düz çəkə bilmədim. Ona görə geriyə qayıtmaq üçün U Enter tıklayırıq. U Enter. Xəttimizin düz olduğunu bilmək üçün gördüyünüz kimi o qırıq-qırıq yaşıl xəttlər görməlidir. Line-ımızı istiqamətləndirəndə biz bu qırıq-qırıq xəttləri görməliyik. Əgər siz AutoCAD-ı yeni yükləmişsinizsə və bu qırıq-qırıq xəttlər sizə görünmürsə, bunu aktiv eləmək üçün gəlib bu işarənin üzərinə tıklamalısınız və yaxud da qısa olaraq F10-da tıklayabilirsiniz. Əgər o aktiv olmasa biz xəttimizi düz çəkib çəkmədiyimizi tam olaraq bilə bilmərik. Aşağı doğru 33 çəkdim. Sola doğru indi 88-dən 25 və 27,5-i çıxmalıyam. Bunu da çıxanda 35,5 qalır. 35,5 yazıram və gəlib bu nöqtəni buraya birləşdirirəm. Yəni bunları yazmağa ihtiyacım olmadı və bütün cizgimi polinlarla çəkmiş oldum. İndi isə növbəti cizgi nümunəmizə baxaq. Növbəti cizgi nümunəmiz budur. Burada da baxaq görək hardan başlaya bilərik. Bu nöqtədən başlayacağım. Yenə də line seçirəm bu dəfə. Ölçüsü 26'ya bərabər olan bir ədəd line çəkirəm aşağı doğru. Daha sonra sağa doğru 40'a bərabər olan line çəkirəm. Yuxarı doğru 20. Sağa doğru 120'dən 40 çıxanda 40 çıxanda 80. Elə 40 kalır. 40 gedirəm aşağı doğru 20 düşdüm. Bu hissə bərabərdir. Əslində bir tərəfdəki mirror da eləyə bilərdik. Amma yeni başlayanlar üçün hal-hazırda bu cizgini çəkdiyim üçün mirrordan istifadə eləmirəm. Bu hissəni yaratmaq üçün yuxarı doğru bu nöqtədən 26 gedib sola doğru 19,59 getməliyik və bu nöqtələri gəlib birləşdirməliyik. Yəni burada biz yardımçı layihələrdən istifadə edəcəyik. 26,6 getdim, 19,59 sağa doğru gedirəm və bu nöqtəni getirib buraya birləşdirirəm. Və bu iki layını artıq seçib silə bilərəm. Sola doğru uzunluğu 80 olan bir layını çəkdim və bu nöqtəni də gətirib buraya birləşdirirəm ki, artıq burada bunun kimi eləməyə ehtiyac yoxdur. Çünki geriyə sadəcə iki nöqtəm qalıb və bu şəkildə bu hissəni də çəkmiş olduq. Növbəti cizgimiz budur. Burada artıq dərəcə də verilib. Yenə də line alətini seçib bu nöqtədən başlayacağım çəkməyə. Uzunluğu 24-ə bərabər olan bir line çəkirik. Aşağı doğru 30 getmişik. 30 sağa doğru 80, 84 yazmalıydım. 8 yazdım. U enter eləyib geri qayıdıram. 84. Yuxarı doğru yenə də 30 getməliyik. Sola doğru 24. Və burada bu bucaqları əmələ gətirməliyik. Gördüyünüz kimi bu hissənin bucağı 30 dərəcəyə bərabərdir. Deməli bu hissədən biz aşağı doğru 30 dərəcəli bir line çəkməliyik. Bu hissədə isə neçəyə bərabərdir? Burada bizə belə bu ölçüləri verib ki, bu ölçülər daxilində çəkək. Sola doğru 9, aşağı doğru 19 nöqtə, 15,59 bir line var. Line aletini seçirəm və verilən həmən nöqtədən bu xəttləri çəkirəm. Aşağı doğru 19,59'luq bir line çəkirəm. Daha doğrusu 15'li olmalı idi. 15,59'luq bir line çəkdim. Buraya qədər gətirdim. Çıxıram line'dan. Yenidən line aletini seçib sola doğru 9'a bərabər olan bir line çəkirəm və bu nöqtələrin kəsişmə nöqtəsi lazımdır bizə. Bura qədər bu line'ı belə uzadıram. Buradan bir line seçirəm və bu line'ı bu xətt daxilində uzadaraq gətirib burada kəsməliyəm. Aslında bu bizə hündürlük verib. Bu kəsişmə nöqtəsi bizə lazımdır. Amma bu üsulla eləmək əvəzinə daha yaxşı olar ki, bu üsulla eləyək. Buranı saxlayaq hələ ki. Bunu da silə bilərik. Və yaxud da o da qalsın hələ ki. Line aletini seçirəm. Bu bucağı çəkmək üçün 30 dərəcə bucaq o deməkdir ki, bu nöqtədən mən bura 30 dərəcə olması üçün rüblərlə yazmalıyıq artıq. 90 dərəcə birinci rübdür, ikinci rüb 180, 270. 270-in üzərinə də 30 gələndə 300 dərəcə eləyir. Gəlin mən burada 300 dərəcə bucaq altında bir line çəkim. Kiçikdir. 300 yazıram. Və artıq mənim bu line'ım daha doğrusu 300 deyil. 60 dərəcədə buradır. Bura 30 olanda 330 dərəcə olmalı idi. Bir daha line'ı seçib gəldim bu nöqtəyə. Kiçikdir işarəsi yazıram. 330. Və görürsünüz artıq mən bu line'ı başqa tərəfə çevirə bilmirəm. 330 yazandan sonra isə ölçüsünü yazmalıyam. 31,18 yazıram və görürsünüz kimi elə gəlib bunun tam üzərinə düşdü. 9
bura qədər çəkmişdik. Bu hissədən də artıq bir ədəd line-ni gətirib bu nöqtəyə birləşdiririk. Və bu iki hissəni artıq silə bilərik. Buranı da silə bilərik. Və bu şəkildə gördüyünüz kimi bu hissəni də formalaşdırmış olduq. Növbəti dizgimiz isə bu cizgidir. Son dizgimiz. Bu hissəni seçib bir qədər kənara çəkək. Gətirək, buraya yerləşdirək. Buranı çəkmək üçün yenidən line alətinə daxil oldum. Uzunluğu 39-a bərabər olan bir line-ımız var. Uzunluğu 39-a bərabər olan line-ımızı çəkdik. Sağa doğru 65-ə bərabər olan line çəkirik. Bu hissənin ölçüsü yəqin ki, elə burayla eynidir, əgər burada heç bir bucaq verilməyibsə. Bura qədər 36-dır gördüyünüz kimi. Bura 36-dırsa əgər, deməli bu hissədə. Deməli bu hissədə də belə deyək. Buraya gəldim, line alətini seçirəm. Buradan belə bir line çəkdim. Deməli bizim bu bucağımız 36 dərəcəyə bərabərdir. Biz hal-hazırda bu hissədən yuxarı qalxmalıyıq. Bunun üçün isə bura 36-dırsa, burada 90-dır. 90 üzərinə 36 gəlirik. Bizə bərabər olur 126 dərəcəyə. Deməli bu nöqtədən 126 dərəcəlik bucaq çəkməliyik. Shift işarəsi qoyuruq. 126 yazırıq və görürsünüz ki, artıq 26 dərəcədən kənara çıxa bilmirəm. Ölçüsü isə 32.56-ya bərabərdir. 32.56 yazdım. Bu şəkildə bura qədər çəkdim. İndi davam edirəm. 32.5 növbəti line-ımdır. Yuxarı doğru qalxırıq. Həmin nöqtədən 39. Sola doğru gedirik. 64.91. Və bu nöqtəni də gətirib buraya birləşdiririk. Bu şəkildə görünüş kimi birləşdirərək bu cizgimizi tamamlamış oluruq. Və beləliklə dostlar, bu cizgimizdə, bu cizgi nümunəmizdə 4 ədəd line ilə çəkə biləcəyimiz alətləri, cizgi nümunələrini göstərdik. Bunlar sadə cizgi nümunələri idi. Bunlar isə bucaq ilə çəkilə bilən cizgi nümunələri idi ki, burada da hər ikisini təcrübə eləmiş, praktik eləmiş olduq.